Tarbov, axı Makdonasın arxasında. Hə, bəli. Salam Şahin müəllim. Əleyküməssalam. Gözəl işlərlə gəlmisiniz 26-cı əl işləri yarmarkasına. Belə adamın bir yeməyi gəlir. Çox gözəl əsərlərdir. Çox sağ ol. Çoxdan işləyirsiniz? 20 ilə yaxındır. 20 ildir bu işlə məşğulsunuz. Şahin müəllim, bəzi eksponatların təyinatını başa düşmədim. Bə. Hansı məsəl üçün? Məsəl üçün o 4-cü qapı nədir? Nə üçündür o? Hə, bu deməli bu vizit qadır, bankomat kartlarıdır. Hə, hə. Orada deyəsən şəxsiyyət vəsiqəsi deyirlər şəxs. Bəli. Alo. Açılır, bağlanır, gözəl. Çox yaxşı. Başqaları haqqında məlumat verə bilərsiniz? Məsəl üçün. Hə, hə. Xırda müdürüdür. Gözəl müdürüdür. Hansı ağacdandır o? Qoz ağacı. Qocaq açımdan. Bu çərəz qabıdır. Fındıqdır, belə xurma, belə şeylər qoymaq, kişmişdir. Başa düşdüm. Fıstıq ağacı. Fıstıq ağacı. Bu Bismillah rəhmən rəhim sözüdür. Yaxşı, yaxşı. Bu saatdır, kəpənək saatdır. Görürsün. Bu belə qələm qabıdır, deyək. Hə, qələm qabıdır. İçində qələmi, bunu yaxşı. Bu nərdin daş qapısıdır. Bu, bu zər yerləri. Burada daşlar yoxdur, yəni. Bəli, bəli, daşlar bəli. Yığılır. Bu belə hazır. Bu da bunun qapısıdır. Daş qapısında da əlavə mücrü. Əla, əla, çox, çox gözəl. Quran ayəsidir. Yaxşı. Bunlar qutamızdır. İçində milli bayrağımızdır. Yaxşı. Bir də bu işlərin bu, başqa sualınız varsa buyurun, məsələn qaralıq bir şey var. Bu qablar su üçündür? Bu qab yox, bu qab belə qələm qoymağa. Qələm qoymağa. Karandaş qoymağa, belə şey nədir? Yəni stəkan kimi içməyə yaramıyor? Yox, bu stəkanı yaramıyor. Su da, su bunu partladar. Yaxşı. Geçən üzbəyüzdə də işlərimiz var. Bəli. Burada da işlər var. Bəli, bu Bismillahdır, Bismillah rəhmən rəhəm. Bəli. Fıstıq ağacıdır. İşte bu kırmızı fıstıqdır, bu al fıstıq. Yaxşı. Kənarda. Bu Peyğəmbərimizin hədisidir. Cənnət anılarının ayaqları altında. Qoz ağacı. Bu da başqa bir ayədir. Qəlblər ancaq Allahı zikr etməkdə huzur bulur. Yani mənası belədir. Aydındır. Bu kəlmi tevhiddir. La ilahe illallah Muhammedən Rəsulullah. Bəli. Bu da bu səmazəndir, türklərdə Ruminin sözləridir, bu səmazən söz mənasındadır. Ruminin sözüdür.
göz yaşları mərhəmətə dəlildir, ürək yanmasa göz ağlamaz. Həmin sözü o səmadan formasına yazıblar. Aydındır. Şahin müəllim, bizim jurnal tanış olaq jurnalı adlanır. Özünüz haqqında bir balaca məlumat versiniz. Çox yaxşı. Deməli, 64-cü ildən olmuşam, Şəki şəhərində, Xalazlıda, orada yaşayacağım. Əziz Azadlə rəssamlı texnikumu qutarmışam, 83-cü ildə. Bəli. 20 ildə də bu işlə məşğul olaram, yəni sırf təsadüflə başlamışam bu işi. Yəni, bu işi başlayanda... Yəni, qırağdan təkən olmayıb. Heç nə olmayıb, heç kimi öyrətməyib. Sadəcə olaraq bir əlşi gördüm, çox xoşuma gəldi. Sonra o işi işlərin ustanını tapdım, nəyə işləyib, hansı alətlərdən istifadə, belə-belə. Sonra yeni alətlər aldım, yeni taxtalar aldım. Taxta işi tanımırdım, hansı taxtalar var, nədir. Onları öyrəndim, belə yavaş-yavaş, bu artıq 20 ildir belə işlər görəm. Şahin müəllim, bu texnika ağır texnikadır. Bu, necə deyərlər, özü-özünü öyrənmək, içərdən gəlmək çox belə qeyri-adi məsələ. Allahın lütfüdür, Allah qismət eləyib. Yəni, bəzi şeyləri sormuşam ustalardan. Başa düşdüm. Bunu necə eləyəmək, bu amma yəni sırf heç kimin yanı gedib öyrənməmişdir. Şahin müəllim, evdə, ailədə ardıcılarınız var mı? Yoxdur. Və sizin işi kim davam etdirəcək? Görək də, hər halda. Başa mənim kim, birisi gələcəkdir, kimsə olduq yəqin ki. Hələ cavansız, hələ hər şey qabaqdadır. Çox qədər, məndən də yaxşı sənətkərlər var Azərbaycanda. O qədər güclü sənətkərlər var ki, başa elə mən 100 sənətkər varsa, başa bir 99-cusu mən olaram. Var ki, yaxşı sənətkərlər var. Sadəcə, özlərincə, onlar çox reklam eləmirlər ki, çəkildilər bir güncə, öz işlərini gördü. Hər halda hər hansının bir-iki şagirdi olur. Olur, məsələn, eləsi var ki, var yanında şəhər kimi götürür, ona işləyir. Eləsi var, məsələn, mebeldir var, mebel işlə, sırf mebel işlə var. Şəhərdə var, tanış uşaqlar. Eləsi var, sırf qapı yığır, pəncərə yığır. Yəni, hərə bir sahədir, elə bütün işləri görə bilən usta yoxdur. Yəni, Şahin müəllim, bu əl işləri ustalarının yarmarkalarında, festivallarında, sərgilərində çoxdan iştirak edirsiniz? Olur, çağırırlarsa iştirak edirəm. Yəni, xəbərim olursa, çağırırsa, dəvət edirlərsə gəlirəm. Yoxsa mən öz başıma nəsə gələ bilərəm ki, məsələn, heç bilmirəm baxan. Yəni, çağıran olsa gəlirəm, əlimdə işim olursa gəlirəm. Başa düşdüm. Çox sağ olun Şahin müəllim, sizə uğurlar. Sağ olun, Allah razı olsun.